Göyçay rayonunda qəzalı binada yaşayan 8 ailə 4 ildən çoxdur ki, yaşadıkları mənzillərdən çıxarılıb. Bu barədə məlumatı bölgə müxbirinə rayon sakini Bəşirov Etibar Həmidoğlu verib. Etibar Bəşirov bildirib ki, illərlə rayonun Atatürk küçəsi 58 sayılı peşə məktəbinin yataqxanasında yaşayıblar. Bina qəzalı vəziyyətdə olduğundan ölümlə üz-üzə qalıblar. 2015-ci ilin may ayında Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov qəzalı binaya baxış keçirib. Nazirin tapşırığından sonra peşə məktəbində yaşayan 8 ailə kirayə mənzillərə köçürülüb. Həmin dövrdə bildirilib ki, yaxın zamanlarda həmin ailələr üçün yeni evlər tikilərək onların istifadəsinə veriləcək. Bəşirovun sözlərinə görə rayon icra hakimiyyətinin başçısı Mübariz Ağayevin rəhbər olduğu dövrdə köçürülən ailələrə hər ay kirayə pulu verilib. Dövlət başçısının sərəncamına əsasən icra başçısı dəyişib. Mehdi Səlimzada rayon icra hakimiyyətinin başçısı təyin olduğu gündən ailələrin kirayə pulu dayandırılıb. 4 ildən çoxdur ki, həmin ailələr üçün ev tikilmədiyindən onlar çətin vəziyyətdə qalıb. Bu illər ərzində ailələr dəfələrlə rayon icra hakimiyyətinə müraciət etsələr də problem həll olunmayıb. 15 ildir ki, mən gördüyünüz bu binada yaşayıram, qəzalı vəziyyətdədir hal-hazırda. Bir neçə il bundan qabaq Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov cənabları və əks icra başçısı Mübariz Ağayev cənabları bu binaya gəlib baxış etmişdilər. Və burada bir yerdə hamılıqla 16 ailədir cəmisi. 16 ailənin elə bir 8-in kirayə mənzillərə köçürdülər. Dedilər sizə köçün mənzillə təmin olana qədər sizə kirayə pulu ilə təmin edəcəyik. Bir il 3 ay kimi təxmini kirayə pulunu aldıq. Amma sonradan 2 ildən yuxarıki hal-hazırda heç bir kirayə pulu verilmir bizə. Nə mənzillə təmin olunmuruq. Dəfələrcə hal-hazır ki, icra başçısı Mehdi Səlimzadənin qəbulunda olmuşuq. Şəhər soveti Rəşad Şurovun qəbulunda olmuşuq, heç bir nəticə verilməyib, hər dəfəsində deyirlər ki, nə bilim, büdcədə pul yoxdur və yaxud da nə bilim, hələ bina hazır deyil, bina nə vaxtsa pul ayrılarsa, sizə mənzil tikilərsə, onda hal-hazırda mənzillə təmin. Amma mənzillə təmin olmamızdan savayı, yəni hal-hazırda kirayə pulu da verilməyib, nə mənzillə təmin olun, bizim müraciətimiz cənab prezidentədir. Möhtərəm prezident, sizdən xahiş edirik. Biz artıq tükənmişik ki, yəni heç bir yerə, heç bir sözümüzü çatdıra bilmirik, deyə bilmirik. Hara gedirik, əli boş qayıdırıq. Tək ümidimiz sizədir. Xahiş edirəm sizdən, cənab prezident. Körpə uşaqlar gördüyünüz bu binada yaşaya bilmir artıq. Bizə mənzillə təmin olmamızda köməklik göstərəsiniz. Hər birinizə öncədən təşəkkür edirəm. Quliyeva Cəmalə Fikrət qızı, sizdən xahiş edirik ki, bizi düşdüyümüz bu vəziyyətdən uçqun, qəzalı binada yaşadığımıza görə körpə uşaqlarla bir yerdə, bu vəziyyətdə yaşayırıq. Sizdən xahiş edirik ki, bizi evlə təmin edəsiniz. Bizim ümidimiz ancaq sizədir. Sizdən başqa bizə heç bir kəsdən burada kömək yoxdur. Ancaq İlham Əliyev, sizdən xahiş edirik ki, dönə-dönə bu körpə uşaqlara heç olmasa yazığınız gəlsin, bizə köməklik eləyəsiniz bu barədə. Məmmədova Arzu Hüseynağa qızı. 8 ildir ki, bu çıxılmış vəziyyətdə biz yaşayırıq. Az yaşlı uşaqlarımız var. Dəfələrlə o müraciət eləmiş ki, bizə köməkli olunmayıb. İndi də heç yaşamaq olmur. Yağış başımızın üstünə yağır. Yəni yaşamaq heç bir imkanımız yoxdur. Xahiş edirik prezidentimizdən bizə köməkli olunsun. Göyçay rayon icra hakimiyyəti başçısının şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəsi Rəşad Şükürov açıqlamasında bildirib ki, ora yataqxana sayılmır. O qeyd edib ki, 58 sayılı peşə məktəbi Sovet dönəmində fəaliyyət göstərir. Sonradan fəaliyyətini dayandıran məktəbə rayon icra hakimiyyətindən sığınacaq istəyən vətəndaşlar yerləşdirildi. Məktəb qəzalı vəziyyətdə olduğu üçün orada yaşayan ailələri kirayə çıxardıq. Bir müddət öz hesabımıza onlara kirayə pulundan yardım etdik. Amma biz bu yardım üçün üzərimizə heç bir öhdəlik götürməmişik. Biz orada bina tikilməsi üçün sahibkarlara və müxtəlif qurumlara müraciət etmişik. Çalışdıq ki, hazırda kirayədə yaşayan vətəndaşlar evlə təmin olunsunlar. Bunu Göyçay rayon icra hakimiyyəti başçısının şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəsi Rəşad Şükürov deyir. Qarşı tərəfin mövqeyini dinləməyə hazırıq. Ümid TV Göyçay.